Azərbaycan Respublikasında dövlət strukturlarının əhalinin sağlamlığının qorunması, digər sahələr üzrə xidməti fəaliyyətin təşkili istiqamətində səfərbər olunduğu bir vaxtda bəzi vəzifəli şəxslərin mövcud vəziyyətdən öz maraqları naminə istifadə edərək vətəndaşların və dövlətin qanunla qorunan mənafelərinə zərər vuran, hakimiyyət orqanlarının işinə kölgə salan hüquqa zidd əməllərə yol vermələrinə dair məlumatlar əsasında araşdırma tədbirləri davam etdirilməkdədir. Toplanılan materiallar üzrə İmişli rayon icra hakimiyyətinin başçısı William Aciyevin icra hakimiyyətinin sərəncamında olan vəsait saytların sosial yardım adı altında bir hissəsini ələ keçirilməsini, eləcə də ölkə ərazisində xüsusi karantin rejiminin tələblərinin pozulması ilə sərbəst hərəkət etmək üçün bəzi vətəndaşlara saxta araçların verilməsini tapşırmasına, vəzifə səlahiyyətlərindən sui-istifadə etməklə mənimsənilən pul vəsaitlərini sahibliyində olan yaşayış evində qəbul etdiyinə əsaslı şübhələr müəyyən olunub. 5600. Bu da 2020-ci il mayın 5-də məhkəmənin qərarı əsasında Dövlət Təhlükəsizliyi Xidməti tərəfindən William Aciyevin xidməti və yaşadığı ünvanlarda əməliyyat istintaq tədbirləri həyata keçirilib. Müvafiq ünvanlarda keçirilən baxış zamanı William Aciyevin rayon icra hakimiyyətinin baş mühasibi Cəmil Musayev və başqaları vasitəsilə qəbul etdiyi pul vəsaitlərinin məbləğlərinə dair müxtəlif qeydlər, habelə ayrı-ayrı valyutalarda xüsusi qaydada qablaşdırılaraq saxlanılan pul vəsaitləri, iş üzrə əhəmiyyət kəsb edən digər sənədlər və maddi sübutlar aşkar edilərək götürülüb. İstintaq araşdırmaları zamanı sosial məişət şəraitinin aşağı olması ilə bağlı mənzil növbəsində olan şəxslərə İmişli şəhərində dövlət büdcəsi vəsaiti hesabına inşa edilən çox mənzilli yaşayış binasında növbəli qaydada verilməli olan mənzillərin William Aciyev tərəfindən rüşvət müqabilində qanuna zidd verilməsinə əsaslı şübhələr müəyyən edilib. William müəllim tapşırıq vermişdi, hər otağı 10.000 manat, bir otağı 10.000 manat, iki otağı 20.000 manat, üç otağı 30.000 manat. Və buna baxmayaraq biz insanlarla görüşürdük, ev istəyən olurdu, ev növbəsində olurdu, neçə evləri ala bilmirdi. Və onlardan mən vəziyyətlərim bilən müəllimə gəlib danışırdım, o isə deyir ki, yox, olmaz. Sonra mən vaxtdan sonra həmin vətəndaşlar yenə müraciət edərək müxtəlif məbləğlərdə bir otaqlı ev, iki otaqlı ev, üç otaqlı ev, 3.000, 5.000, 4.000, 10.000, 12.000 belə vəsaitlər təqdim olunurdu mənə. Mən də dərhal onu aparıb William müəllimin xidməti iş otağında təqdim edirdim. Mənə də iki otaqlı mənzilin verilməsinə razılıq verildi. Mən sonra mənə bildirildi ki, Cəmilə nəzərdə saxlayım. Və mən də Cəmilə 5 ay ərzində 10.000 manat ödədim. İki nəfər vətəndaşın da mənzil almaq üçün pullarını mən Cəmilə dedikdən sonra vətəndaşlar aparıb Cəmilə vermişdilər üç otaqlılar üçün və həmin verdikdən sonra onların adına mənzil kirayə müqavilələri yazılmışdı. William müəllimin tapşırığı ilə biz həmin mənzilləri pulları alındıqdan sonra sosial kirayə müqaviləsi ilə pulları alındıqdan sonra vətəndaşlara təqdim edirdik. Eyni zamanda işsiz və az təminatlı vətəndaşların ictimai işlərə cəlb edilərək aylıq qazanc əldə edə bilməkləri üçün 140 ədəd əmək haqqı kartına köçürülən məbləğlərin William Aciyev tərəfindən ələ keçirilməsinə dair məlumatlar əldə edilib. Bu kartları vermək lazımdır. Rəkin staj oxusun, lazımdır. Milli kartı gətirdim, bu kartları yığılırlar həyətə. Yaşmadın, yaşmadın, bir kartları verilir, onu gətirib verildik. Həmçinin William Aciyevin rayon ərazisində təmir tikinti, abadlıq işlərinə, habelə İmişli rayon icra hakimiyyətinin yeni inzibati binasının tikintisinə ayrılan dövlət vəsaitlərinin müəyyən hissəsinin müntəzəm nağdlaşdırılaraq mənimsəməsinə dair əsaslı şübhələr müəyyən edilib. Bizə verilən summanın 30%-ını buna rüşvət olaraq, advokat olaraq qaytarılmasını dedi. Axırıncı dəfə martın 25-də mənə sürücü zəng vurdu, Elçin adında, şübhəmanda yaşadığım evin qarşısında o pulu verdim.
sürücü elçin. 172 min manat. Bundan başqa William Aziyevin tabiçiliyində olan vəzifəli şəxslər vasitəsilə yerli icra hakimiyyəti və digər dövlət orqanlarının vəzifəli şəxslərindən, eləcə də rayon ərazisində fərdi sahibkarlıq fəaliyyəti ilə məşğul olan vətəndaşlardan müxtəlif adlar altında pul vəsaitləri tələb edərək almasına dair məlumatlar əldə edilib. Yumşun ayıncılar nümayəndəliyi boş olduğundan keçən il yay aylarında gəldim başçıya William Aziyevi xarş etdim ki, qardaşım işləmir, işsizliyi onu ora təyin olsun. Müştürayın icra başçısı William Aziyev 15 min pul tələb etdi. Mən də getdim qardaşımla məsləhətləşdim. Mən də gətirib 15 min pulu cəmi müsahibə etdikdən sonra qardaşım o vəzifəyə təyin oldu. Sahibkarlar və vətəndaşlar tərəfindən tikilişlərinə icazə ilə bağlı olan müraciətlər barədə rayon rəhbərinə məlumat vermişəm. Razılaşma olub və tikintiyə icazə işləri ilə bağlı sahibkarlardan müəyyən məbləğlər alınıb, icra hakimiyyətinə açısına təqdim olmuşdur. Mənim də yanımda olmuşdu vətəndaşlar və onların da bir hissəsi Əliyev Coşqun 300 hektar torpaq sahəsi üçün 75 min manat, Şəxəliyev Elnur sənədləşdirmək üçün 15 min manat, Fərman Allahverdiyev 200 hektar torpaq almağa görə hər hektarına 100 manat və təyinatın dəyişdirilməsi üçün sənədlərin hazırlanmasına görə isə 100 manat olmaqla 20.001 cəmilə ödəniş etdikdən sonra William müəllimin tapşırığı əsasında cəmilə ödəniş etdikdən sonra onlar sənədlər hazırlanıb təqdim edilmişdir. Dövlət Təhlükəsizliyi Xidmətində aparılan cinayət işi üzrə William Aziyev vəzifə səlahiyyətlərindən sui-istifadə etmə, mənimsəmə, təkrar rüşvət alma və vəzifə saxtakarlığı faktlarına görə Azərbaycan Respublikası Cinayət Məcəlləsinin müvafiq maddələri ilə təqsirləndirilən şəxs qismində cəlb olunaraq barəsində məhkəmənin qərarı ilə həbs qətimkan tədbiri seçilib. Hazırda araşdırmalar davam etdirilir.